Hoş gördük hürmetli hemvətənlərimiz, bugünlerde parlak gələcək verilişindən sizin qulluğunuz yok və həssas günlerdedir. Güney Azərbaycan bütün İranda yaşayan insanlar bugünleri bir mücadilə və bir həmiyyətlə birlikdə söhbətləri vardı. Bu hakimiyyəti istəmirlər və vəziyyət belədir ki, xiyabanlar doludur, axşamlar millət çıxış şüar verir, etirazlar vardı, şəhidlər vardı və bu azadçılıq yolunda və ədalət yolunda hazine verenler vardı. İran'ın başa başında belə bir şəraitle üzbəüz olan həmvətənlərimiz ki, internet qət dünyadan, yani İrandan eşikdə olanlar, o sınırda eşikdə olanlar təbiətən bir balaca əgər xəbər sızsa, o xəbərdən eləyə bilərlər, faydalanırlar və o xəbərlə eləyə bilərlər ki, təhlil versinlər. İranın 85 milyon insanı, İran rejimi belə bil ki, girovqan tutubdur və bu girovqan tuturmuş xalqın səsi və millətin səsi eşiyə çıxmıyor. Amma biz də televizyon olaraq çalışmışıq, Günas TV-ni olaraq söhbətlərimiz olsun. Fərqli fikirlər, fərqli düşüncələr və Güney Azərbaycan məsələsi və Güney Azərbaycanın bugünləri rolundan da söhbət gedəcək. Və bugünləri bu etirazlar ki, əgər sərtasər edirlər və bütün İranda bugünləri 10 günə yoxundur və bugünləri 10-cı gündür ki, xiyabanlardadırlar gənclər, qadınlar, erkəklər, ağalar, xanımlar, hər kəsimdən, hər qeşirdən bugünləri biz görüyoruz ki, xiyabanda huzurları vardır. Bu vəziyyət davamlıdır. Hakimiyyətin özündə tənaquzlarla üzbəüz yox. Niruy Sərkubun müstəhsəl olmağından söhbət gedir. Yəni, Niruy Sərkub o adam ki, əlində batum vardı. Təbrizdə Çara Şəhnazə əgər bir qadının başına belə bir batum dəyir, ya gənclıqlə, ya o insanlar ya o qadınlar, gənclər ki, bugünləri xiyabandadırlar, necə mühasirə olunurlar, necə hakimiyyət bunlarla yanaşır. Amma bu birinci gündən başlayıbdır. Birinci gündən hakimiyyət millətlə belə yanaşıbdır və davamlıdır. Vəziyyət gəlib yetişib yerə ki, 10 gün bu vəziyyətdən soğuk şey, 10 gün bu hakimiyyətin gözündən olan boğran, əgər hakimiyyət buna boğran baxsa, amma millətlər ki, İranda yaşayırlar, buna boğran gözüyle baxmıyorlar. O yüzden bu vəziyyətin üstündə söhbət girəcəyi yox, son durumdan bəhs eləyəcəyi yox. Bugünləri İranda nələr baş verir və İran rejiminin bugünləri alternativlərindən söhbət getməyəcək ki, təbiətən. Amma nə işlər əlan bacarı, nə işlər görək, meydanda necə təsmim tutuq, təzəzzülü nədir, haralardan vırılır, haralardan eləyə bilmək ki, millətin deyərlər ki, o söhbətin və ya o diskursun aradan aparsın. Əlindən gələn həzinəni də elə, günləri qonaqlarımız vardı, bəhs edəcəyik yox. Bu mozunun üstündə Əhməd bəy Obalı bizimlədilər, Şahab bəy Borhan və Furuq xanım Əsədpur da bizimlədilər. Üç yana eşidəcəyik, bu dörd yana eşidəcəyik əziz dostlarımızdan və vəziyyət nədir günləri? Mən istərdim ki, birinci sualı ilə Furuq xanım Əsədpurdan soruşaq, amma ki, Furuq Hanım'dan sualı soruşmadan qabaq buyursunlar, Furuq Hanım da salamlaşsınlar aziz seyircilərimizlə və Əhməd bəy Obalı da salamlaşsınlar və Borhan bəyin də salamların eşidək. Sonra mozumuzu deyə bilirik suallarla başlayaq ki, çalışaq bir saat yarımda müfid bir verilişimiz olsun. Buyurun Furuq Hanım Əsədpur, sizin salamlarınızı eşidək, səsini yoxlayaq və sonra növbə ilə Əhməd bəyin də səsini yoxlayaq və sonra Şahab bəyin də texniki və səsini yoxlayaq. Və sonradan mozumuzu başlayaq. Buyurun. Salam deyirəm sizə Mahbub bəy, salam deyirəm sizə Əhməd bəy və Şahab bəy və hamı əziz həmvətənlərə. Ümid edirəm ki, yaxşı bəyannaməmiz olsun. Buyurun. Çox təşəkkür edirəm hörmətli Şahab dostumuza. Şahab bəy, sizə təşəkkür edirəm, salam deyirəm. Millətimizə salam ərz edirəm və eyni zamanda Furuq xanım, çox sağ olun ki, qoşulubsuz yenə də verilişimizə. Məhbub bəy, çox sağ olun. Bəli. Bildiyiniz üçün həmvətənlərimiz. Bugünləri, bəli, buyurun Şahab bəy. Şahab bəydən eşitdik, buyurun. Məhbub bəy sizə, Furuq xanım sizə və Əhməd bəy sizə salam ərz edirəm. Və kontrol otağına da salam ərz edirəm, buyurun, yasız deyirəm. Və fəqat əvvəlində üzr istəyirəm ki, mən sizin o fəxim türküzü başarmıram, mən Təbrizin laf elə o
muhabireyi Türküsü'yle danışacağımı sizinle umuyorum. Çünkü güzel şeyler yapsın. Çok güzel danışırsınız. Çok sağ olun. Yaxşılığı da burada bir kere o Təbrizin gözel ləhcəsiyle deyim, bizim için de ləzzətdir. Sağ olun. Xoş, mənim ana dilim Təbriz dilidir. Daha da ana dilim ki sizdir ki adım. Azərbaycan dilinin Təbriz ləhcəsi. Ana dilim. Bəli, çok sağ olun. Şahab bəy və əziz qonaqlarımız, bildiğiniz kimi bugünləri İranda o 85 milyon insan ki o çarşı bu coğrafiyada yaşayır, bugünləri ağır bir durumdadır. Ağır durum budur ki, belə bir vəziyyət yaranıb ki, bugünləri millət xiyabandadır. O yüzden sual belə tərh oluna bilər, birinci sual ki, hər üç əzizimizdən bu barədə eşidək. Etirazların mahiyyəti nədir? Bugünləri millət əgər xiyabandadır, nədən xiyabandadır? Və qrant nədir? Keçmiş nədir? Və bugünləri əgər millət xiyabandadır, hədəf nədir? İstəh nədir? Və bunun etirazların mahiyyətindən əgər olmuş olsa, hər üç əzizimizdən eşidəcək bu barədə həm vətənlərimiz və Furuq xanımdan eşitmək bir inqilab-ı zənana adlandırırlar İranda bəzən və bir qadının həyatını itirmək, hakimiyyət tərəfindən həyat itirmək, bir qətlə itirməkdir və Azərbaycan qadınlarında da belə bir həzmə vardı və belə bir qətlər də davamlı Azərbaycanda, Kürdistanda, Bəluçistanda və İranın başa başında davamlıdır. O yüzden etirazların mahiyyətindən söhbət eləmək lazımdır ki, bir zəmin olsun, həm vətənlərimiz də eşidirlər, görək ki, nədəndir ki, millət günləri xiyabandadır. Buyurun, Furuq xanım, bu etirazların mahiyyətindən tərifizi eşidək və təfsirizi və söhbətimizi. Buyurun. Çox sağ olun, Mahbub bəy. Davada istəyirəm əvvəl sözümü bu məsələ ilə başlayan ki, Hədis Nəcəfini Tehranda öldürdülər və bir dənə Azərbaycanlı və Türk qadın deyil. Çox cavan qız, 20 yaşında, 22 yaşında. Azərbaycan başın sağ olsun, Tehranda olan Azərbaycanlılar, Türklər başı sağ olsun. Hədis Nəcəfi bir dənə cavan qızdır ki, davada Türkiyə musiqisi ilə çox oynayırdı, çox davaya çok böyle şad, böyle çok güzel oynuyordu, güzel musiqiler icra edirdi ve sayfasında da Instagram sayfasında da yazıb ki doldur yerini başka ben varsa. Yani eğer ki sen fikirsen, benim təkinsən, benim təkin elə bilərsən, mübarizə edəsən, benim yerimi doldur eğer ben olmadım. Bu çox belə mənası var və bu filmdə də siz görürsünüz ki, türlərin bağlayır və istəyir ki, dəvaqə elə bil mücadilə ya müharibə meydana giriş eləyə. Bu, bəli, məsələ bilirsiniz, mənə çox bir şey ki incitdi, elə bil yenə bu təbiz məsələsidir. Yəni siz gördünüz ki, vaxta Məhsu Əmini ki, mən ona da da ehtiram edirəm, bir dən cavan qız idi, öldürdülər onu hicab üstündə. Onu ki öldürdülər, xanım Məsih Əlinəcad gəldi, otdu İran İnternəşnalda, dedi ki, mən bugün Kürdəm, pəhləvilər hətta Kürddülər, hamımız Kürdük. Xob, bu çox gözəl, həm bəstəqidir, sən deyirsən, mən Kürdəm, hamı Kürddük. Amma nə olur ki, bir dənə Azərbaycanlı qıza, Türk qızına yetişəndə heç kəs Türk ölmür. Heç kəs Azərbaycanlı olmur. Heç kəs demir, mən bir Türk qadınıyam bir gün. Hamımız Türküx. Bu məsələ təbizi göstərir və mən bağın incidim ki, bu qız, bu gözəl qız, bu çox şahamətli qız, cəsur qız ki, girib meydana və belə sinəsində olu məruf sipər eləyib güllələrin qabağında bunu öldürürlər. Və məsələ olur, milliyyət İrani. Mən baxırdım, Wikipediyada yazmışdım, milliyyət İrani qutardı. Amma vaxtı Məhsa Əmindən yazırlar, Kürt qızı, Kürt qızı, Kürt qızı. Bu məsələ göstərir ki, biz əgər müvazib olmayaq öz vəziyyətimizdən, əgər o milli şuurumuzu burada aktiv eləməyək, dərbara bizim kimliklerimiz, bizim hoviyyətimiz kamilən məhv olacaq. Və bu istəhdir mərkəz tərəfindən ki, biz məhv olaq Türk təkin, ya məsələ Azərbaycanlı qadın təkin. O da ki, bundan biz gələk çox yerli göləq. Və məsələ o da ki, o bir dənə Azərbaycanlı mühacirdir. Mənim təkin ki, Tehranda dünya gəlmişəm. O da Tehranda dünya gəlib və bilirsiniz ki, Tehranda biz çox şeylərə məruz qalırıq. Çox şeylərdən məhrum oluruq. Çox məhdudiyyətlərə məruz qalırıq və
bizden çok mesela varlığımız tutulur usulen. Budur ki, bunu biz gerek zihnimizde saxlayaq ki, bu kız Tehran'ın ortasında yaşaya yaşaya Vəli Azərbaycan və mesela Türkiye musiqisini bu özündən yədək çəkir, yəni özündən çəkir bir yana yana. Budur ki, bir dana məfhum var, deyirlər geocultural, yəni fərhəngi coğrafiyayı, hələ farsi deyən fərhəngi coğrafiyayı, Eurosiyayı ya Orosiyayı, ki dər vaqa Avrupa, Asiya dər vaqa vəsətində biz ortasındayıq deyib biz. Və Azərbaycan Cümubi, Azərbaycan Şümali, biz hamımız o məntəqiyə dərvaqə şeyx, dərvaqə o məntəqiyə biz təalluğumuz var. Budur ki, bu qız geokultural, istilah, fərhəngi coğrafiyayı xatirəsi var, fərhəngi coğrafiyayı hüviyyəti var və bu mənə çox-çox önəmli idi. Və heç kəsə dedim, dərvaqə çığırpığır yola salmadı bu qızın üstündə ki, bu kimdir, haradan gəlir, kimdir, nə minədir. Məsələ odur ki, pəs, bu dəfə yenə Azərbaycandır ki, gərə sahab çıxa bu qıza, sahab çıxa bunun hüviyyətinə, sahab çıxa bunun kimliyinə, sahab çıxa buna bir dənə çox şəhamətli qadın ki, Tehranda Azərbaycanlı dərvaqə danışır, türki danışır, türki musiqisinə dərvaqə təalluğunu göstərir. Və bir belə böyük həzinə verib. Bu həzinəni biz gələk sahab olaq, biz gələk dərvaqa sahab olmaq mənzurum inhisar tələbanə deyil. Bəlkə budur ki, biləx bu kimdir və onun təalluğu xatirin, onun hüviyyətin biz əziz dərvaqa saxlayaq. Və mən fikr eləyirəm ki, bu bir dənə simge olaraq olacaq Azərbaycana. Yəni, Azərbaycanın bayrağında, Azərbaycanın simasında, Azərbaycanın tarixində bunun adı hak olmalıdır, səbt olmalıdır, təsdiq olmalıdır və inki Azərbaycanda belə güclü qadınlar varmış və indi də vardırlar və biz onlara malikik və biz onlara fəxr edirik. Zeynəb Paşadan tuturuz ta gəlsin məşrutədə ki, 20 dənə Təbrizdə qadın dərvaqə öldürər və inki məşrutənist tələb edirdilər. Ta gələk hökuməti pişəvəriyə, Fereydun İbrahimiyə və indi də həm Azərbaycanın özündə və həm Tehranda. Mən icazə istəyirəm sizdən ki, biz zərrə bu məsələnin üstündə durum və bunu bizə də mesela feministi ya fəlsəfi təhlil eləyim. Sonra sözü verirəm ayrı qonaqlara. Əvvəl şey ki, bu qızda biz görürük, bu qızın o filmin mən çox istəyirəm ki, genə görək əgər imkanı ola. Görürsünüz ki, faillik azadlığı bunda biz görürük. Baxırız, o kız Məhsa Əmini ki öldürdülər onu. O kız dər vaqə çox, əslən mənzuru mənfizat deyil. Vəli hicaba görə bunu öldürdülər, hələ çox pasiv idi. Yəni çox münfəilanə bir dənə qadın rusərisin bir zərbə çəkib o yana bunu tuturlar. Bu da qorxusundan ya etirazı hər nə qışqırır. Amma biz bu neçə günün ərzində, bu bir həftənin ərzində neçə mərhələni biz başdan keçirtmişik. Yəni, nə deyərlər, cəst vurmuşuq, cəhiş eləmişik. Məsələ budur ki, indi bu hədis dərvaqə vaxtı o filmin biz görürük, görürük ki, dərvaqə faillik azadlığını istəyir. Yəni ki, mən failiyyətim var, mən bir qadınam, tüylərimi aşmışam, tüylərimi rəhlənmişəm. Paltarımı özüm seçmişəm, gəlmişəm xiyabana və sizin qabağınızda mən duymuşam. Bu bir faaliyyətdir, bu pasivitizat deyil burada, bu infiali bir şey deyil. Bu çox fəal bir qızdır, cavan qızdır. Və məsələ budur ki, bu cavan qız görürüz nə qədər cəsarəti var, vaqən təhsin bərəngizdir. Və bu faillik də vaqə nə deyir? Deyir, mən formal, rəsmi, hüquqi azadlıq istəyirəm. Yəni, qanun əsasi bu məmləkətdə gərək qadınlara azadiyə puşeş deyirlər, azadiyə hərəkət deyirlər, azadiyə bəyan deyirlər, hər nə ki deyirlər, mən onları istəyirəm, mən onları tələb eləyirəm. Amma bu formal, rəsmi, hüquqi azadlıq İranda yoxdur. Və dər nəticə bu qız nə qədir, istəyirəm bir-birinə toxan bu reştəni. Məsələ budur ki, bu mənfi azadlıq burada özündən göstərir. Mənfi azadlıq, bilirsiniz, Aizan Berlin dəvələ bir dənə yazardı ki, Almanda fikr edeyim, Almanlı fikr edeyim, Almandı. O bunu mətrə eləyib. Mənfi azadlıq nədir? Yəni, mən o məhdudiyyətlərə ki, mənim
qarşıma qoyursunuz, mənim müqabilimdə qərar verirsiniz. Mən onlarla mübarizə edirəm, mən onlarla mücadilə edirəm, mən onlara yox deyirəm. Bu qız indi burada mənfi azadlıq göstərir özündən. Yəni o məhdudiyyətlərə görürsünüz. Çox yekə şücaət istəyirsiniz. Gələ fəqat baxasınız bu mənzərəyə. Çox yekə şücaət istəyir. Və o tühlərin ki belə bağlayır dalına, yəni elə bil ki bu fəaliyyət də nəhayətə yetişir. İstəyir vaqən girə meydana, istəyir cəng eləyə. Və bu mənim nəzərimə əsən bilmiyorum, bana kelime tapıram bunu tövsif eləmərə. Qabağında duruz, kim, baxız kimler durub, silah ilə durublar və bu onlara davaya yox deyil, baş əymir o sərkuba, o təziyiqata. Budur ki, bu mənfi azadlığı bu, burada davaya tələbi ya ondan davaya girir meydana. Bunun tələbi nədir qadın olaraq? Bunun tələbi budur ki, mən istilah pozitiv ya müsbət azadlıq istəyirəm. Müsbət azadlıq yəni ki, mən eləyə biləm qadın təkin paltar giyəm, o cür ki istəyirəm paltar giyəm, o cür ki istəyirəm cavanlıq eləyəm məsələn, o cür ki istəyirəm ləzzət aparam zindəki həyatdan. Mən bir dən cavanam, 22 yaşında qızam, 20 yaşında qızam, mən niyə gələ çadra başıma soxasız? Hər kəs ki istəyir çadra başına eləyə, çox da gözəl eləsin. Amma mən istəmirəm, mən ayrı düşüncəm var, mən ayrı həyat istəyirəm məsələn. Vəli bunu nə qədirlər? Bunu deyirlər ki, 6 dənə, ta 9 dənə güllə vurublar buna. Nəyə? Vaqan hər kəs gərək bunu bir açıq özünün yanında fikirləşə ki, nəyə bir qıza, bir cavan bədənə, bir cavan ruha belə şillik olara, yəni eləyələr. Və sonra məsələ budur ki, pəs vaxtı mən müsbət azadlıq istəyirəm, yəni cəmiə, o ictimə, o toplum ki, mən orada yaşayıram, bu haqları mənə rəsmiyyətə tanıya, bu haqları mənə verə, deyə sənin haqqındır, cavanlıq eləyəsən, sənin haqqındır ki, ləzzət aparasan özündən, zindiqanlığından. Və vaxtı ki, bu dərvaqə olmur, nə qərirlər? Bunu qurtalaş, dərvaqə bunu rəhaisin, ya qurtarmağın dərvaqa ölümlə cavab verirlər. Amma əgər bir ayrı cana olaydı, bir cana olaydı ki, biz zərrə mütəarif olaydı, bu qıza deyərdilər ki, biz qanun təsbib edərik, heç kəs sənə toxuna bilməz, sənin xiyabanda əmniyyətin ola, gərək ola, hər şoxl ki istəyirsən, hər iş ki istəyirsən, sən intixab eləyə bilərsən, heç kəs sənin qabağını tuta bilməz dərs oxunmağa görə, danışqağa getməyə görə, xiyabanda qədəm vurmağa görə, bilmirəm, kafədə oturmaq görə, sinəmiyə getmək, ya bilmirəm, oğlan dostu tutmaq. Yəni, belə şeylər bu istəyirdi və bunun cavabını güllə ilə verdilər. Bu deyirdi, qadın İranda əsarətdədir, qadın İranda dərbağə şikəncə olunur və qurtarmaq istəyirdi. Və qadın qurtarmağı bilirsiniz ki, dərbağə Azərbaycanda, mən fikir edirəm, pişəvəri dövründə bir vicə, xasə pişəvəri dövründə çox önəmli idi, çox bəstələ əcəndədə idi, yəni dəsturu kar siyasi buydu ki, qadınlara haqq hüquqlarını versinlər, onları himayət eləsinlər, onların dalında dursunlar və hicab icbari yox idi, çadır çəhmək qadınların başından da yox idi. Bənabərin, bu mənə dərvaqə bir dənə çox gözəl bir təcrübə idi və çox dərdnak ki, bir dənə gözəl qız, bir dənə belə hünərməndi, vaqən çox qəşək oynayır, qəşək rəqs eləyir, qəşək şəklək çıxardır, bəsələ o Instagramda zətdən. Bu faillik azadlığı istəyir, bu formal rəsmi hüquqi azadlığı istəyir, bu mənfi azadlığı orada göstərir ki, yəni nəminə, yəni müqaviməti mənfidən də bu keçib boyana, o ki, qandı zət onunla difa eləyirdilər. Bu müqaviməti fəal eləyir, bu dirənir və çox da fəal dirənir və müsbət azadlıq istəyir və müsbət azadlıq əgər istəyirsən, qadın təkin, qurtulmaq əgər istəyirsən, dərvaqə gərək bu hükumət gedə, Cümhuriyyə İslami gərək gedə, əgər qadın azadlığımız istəyirik və hər qadın ki evdə oturur, qorxur ya icazə vermirlər ki, çıxayışıya, mən fikir edirəm, bu sərkub altındadır. Amma hər kəs, qadın, kişi fərqi yoxdur. Mənim nəzərim budur ki, hər kəs sakit ola bu vəziyyətdə. Yəni, bu vəziyyətin qabağında, bu qızın qətlinin qabağında. Bir cür adam esas edir ki, dərvaqə hükumətə çıraq səbz verib ki, quşdəri ilə edamə ver. Dərhalı ki, bu rejim getməlidir və biz eləyə bildik ki, bağandının qabağında
müqavimət göstərək. Və mən vaqan bunu təşviq edirəm ki, bu qadınlar, bu qızlar özləri çıxsınlar və müqavimət eləsinlər. Bir-birlərindən də yəli görsünlər, gözətləsinlər və bədənlərindən yəli görsünlər. Budur ki, bu dər vaqə məsələ burada budur ki, bu hükumət gərək edə və biz bir dənə demokratik hükumət istəyirik və Azərbaycanda da bir dənə xudmuxtar hükumət istəyirik ki, fəqət qadınlıq məsələsi deyil burada. Məsələ budur ki, bu qız elə o cür ki, mən dedim, mən Tehranda dünyaya gəlirəm, dilimi əldən verirəm, milli hüviyyətimi əldən verirəm, əsən tariximi əldən verirəm. Odur ki, əgər istəyirik bu qadınlıq hüviyyəti, azadlıq, qadınlıq azadlığı dər vaqa peyvənd və mürtəbət olaq, mənim milli hüviyyətimə, mənim dilimə, mənim tariximə, mənim jeokulturalımə, mənim jeopolitikimə, burada biz Azərbaycanda da gərək əlləşək ki, bir dənə milli hükumət quraq və odur ki, qadınların himayəti, qadınların müşarikəti burada çox-çox-çox önəmlidir. Bələn ki, bu hərəkət əsən qadın hərəkəti ola, yəni zənanə ola bir cür. Və öz istədiyin gətirə burada formulə eləyə, deyə ki, mənim istədiyim budur və milli hərəkət gərək bunları formulə eləyə, gərək bunlardan himayət eləyə. Və o nəzərdən Azərbaycan hərəkəti ya Azərbaycan təzahür kunəndələri, onlar ki, çıxdılar işə hərəkət elədilər, o şuarından ki, Azərbaycan oyaqdır, qadınlara dayaqdır və bu dər vaqa mürəkkəb oldu, tərkib oldu, o biri şuarından ki, azadlıq, ədalət, milli hükumət, mən fikir edirəm, çox gözəl tərkib idi burada. Yəni, biz qadını gərək pərçəmimizdə, bayrağımızda həkk eləyək, onun haqq uğurlarının gündəmdə saxlayaq, onun üstündə danışaq, ondan müdafiə eləyək və özümüz də vaqən buna inanaq ki, qadın rəhayisi dər vaqa Azərbaycanın azadlığıdır. Qadın azadlığı bir kollektiv hüquqdir, haqdır ki, biz ondan hamımız gərək müdafiə eləyək və bunun üstündə gərək çoxlar işləyə və özümüz hamımız və albumda müşarikət eləyək. Çox sağ olun. Çox sağ olun, Furuq xanım, biz etirazların mahiyyətindən gəl söhbət eləsək, bəzən deyərlər ki, siz son əgər mənim suallarım olsaydı, istəsəydim nəticə geriq eləyəm, sizin söhbətləriniz çox da gözəl idi. Amma ki, Şahab bəydən eşidək etirazların mahiyyətinin haqqında. Şahab bəy, bu etirazlar 10 gün davamlıdır. Bundan qabaq, D96-da görmüşük, Aban ayında 1398-də də görmüşük, millət eşikdə olurdu. Hakimiyyət bir, deməyəm, nəzmi müstəqərdən mən söhbət edəyəm, bir hakimiyyətdən söhbət gedir Şahab bəy, ki, günləri hakimiyyətdədir, qudrəti var, sifah pastaranı vardır, rəvabdı belimlərdə də rəqs edir. Günləri bu etirazlar ki, vardır, bunun mahiyyətindən, bunu da sizin də tərifinizi eşirək, sonra Əhməd bəy obalının da tərifin vardır, eşirəcək yox. Tərif deyəndə, təfsirdən söhbət gedir ki, nələr etməli yox ki, ikinci sual, üçüncü sualda sizlərdən soruşacaq. Buyurun. Mənim nəzərimə bu durum ki, indi vardı, ona etiraz demək çox yumuşaqdır. Qaziyyə mənim nəzərimə etirazdan geçibdir. Yəni, bir mərhələlər başdan geçirdibdir desələ da həm rejim, həm desələ millət ki, əvvəlləri şayət ümidi vardı ki, islahat onlara dəxil bağlamışdı. Sonra gördü ki, islahatdan bir şey çıxmaz. O etirazlar ki, yox, məsələ, xiyabana tükülməklər ki, dey, aban cəhətində gördük. Onlar həqiqətində o atəşpişan necə yerin altında qeynir. Vəli hətmən elə əvvəldən aşıb daşmaz. Hərdən görəsən ki, o qaynaqları çıxar və özünü biraz görsələr və yenə yatar. Amma o aşağıda elə o hey getdikcə
yığışır onun dərbağı, o zade, o infizarı aləti və bir gün cəhb attı ya. O zatlar ki, biz nümunəsi deydə avanı gördük, elə o qəleyanlardır ki, özünü məxtəi və muridi və məhdud şəkildə göstərirdi. Mən fikirəm ki, indiki hərəkət etirazdan geçib, etiraz budur ki, fəqət sən çığırasan, bəli bu çığırmır. Etiraz eləmir, bəlkə qiyam edib, qalxıb ayağa və istəyir ki, əlin ata və qoparda o şey ki, haqqı da ona istəyir də ala. Yalvarmaq dövrəsi geçib, inki gedəsən məclisin qabağında, təzahürat edəsən, bəst oturasan orada, burada, o İmam Cümiyyə namı kağız yazasan, ona dəxil bağlayasan, o millət vəkilini yedirsən, kağız yazasan, onu vasit edəsən, o dövrələr keçib. Onlar hətta etiraz dövrələri bu işləri görürlər ki, bu nə vəziyyətdir, siz qol vermişsiniz. İndi bunlardan keçib, xəq qalxıb, haqqın alsın, qoparsın. Bildiniz? Buna mən də etiraz deyəmirəm. Bu qiyamdır. Əlbəttə bizim fərhəngimizdə qiyam qoya o qiyam müsəllahana, məsələn, biz Tobəhmən kimidir. Hərə ora çatmayıb. Bəlkə də çatacaq. Vəli qiyamdır. Yəni, qalxıb əyağa haqqın alsın və qorxusu tökülüb. İndi biz dərbağa demək olar ki, qorxunun cibhəsi əvəz olubdur İranda. O, indi ittifaqən o qudrət sahibidir. O quldur. Hükumətdir ki, indi qorxusundan titirir, gedir, da əslən bilmir neynəsin. Bir dövrə var idi ki, xob, islahat, şikəst yedi. Xob, təcrübə edir bu adamlar, insanlar ki, bu olmadı, biləxərə haqqından indi deyənməz ki, xob, islahat ki, olmadı, biz oturma yerimdə. Bunların bu istəkləri həyatı istəklərdilər. Eləyə bilməz ondan geçə. Təfənnun deyil, lüks deyil. Həyatı azadlıq istəyir, çörək istəyir, iş istəyir, təhsil istəyir, dərman istəyir. Bunların heç biri yoxdur. İndi nə yeməlidir? Təslim ola bilməz. Axirində gəl bura, bu azadlar deyirlər, sima axirə. Hətta gedib canın əgər qoysa o ucunda, eləyəcək bərarın ki, heç də qalmıyıb əldən birə. Əldən verməyə bir şey yoxdur. Odur ki, qorxusu da gedir. Otursun, nəyə saxlasın, nədən difa eləsin, nəyə hifz eləsin, heç də qalmıyıb biləsinə. Bu rejim, mən həmişə demişəm ki, bu rejimi Cümhur İslami lap əvvəl günündən bir rejimdir ki, boğrandan yaşır və ondan ötür boğran yaradır. Hər nə qədir ki, həyatı xətərə düşür, özünü hifz eləmək üçün boğran yaradır, yenə də izafə edir. Yəni, hey, qalır qalaqların üstünə və getdikcə özünün görün qazır əlbəttə, özü bilmir, vəli ayrı yolu yoxdur. Çünki bu, bir dənə bir hükumət millətdən qalxıb, millətin əleyhinə qalxıb inqilabda. Bu bir dənə tənavuzdir ki, inqilab öz içindən ziddə inqilab əcdaha doğub ki, elə o inqilab eləyənlərin başını yesin. Bunun təəhhüdü bu dəyirmiş ki, gəlsin o inqilabı bəhməndə xəlbin, niyazlarının, onların istəklərinin azadlıq, ictimai rifah, təmin eləsin onları. Yəni, o şeylər ki, şahın zamanında yox idi, ona görə xəq qalxdı, o rejimi salsın ki, ələ gətsin. Onlar gəldilər, bunları vermədilər. Başladılar ki, İslam, mərdum zatdır, qohundan ötürdüm, deyirəm, kirayəxanadan ötürdüm, qılab eləmiyiblər, İslamı əzizdən ötürdüm, qılab eləyiblər. Gəldilər, buradadır. İndi də ki, tamamı bu məmləkətin varı yoxun, soğuruqlar, indi də hər nəmənəni var, ya özləri qarət edirlər, öz aralarında bölüşürlər, ya göndərirlər Hizbullaha, bilmirəm, Əraqa, Lubnana, Suriyyə filan. Xəq bunları görür,
Da indi xalqın başına öp qoymaq olmaz. Ayılıb qax. Nə tənha ayılıb? Bəlkə da bezliklənibdir, da eləyə bilmir təhammüləsini. Heç tadı qalmayıb. O, indi bu rabitədə vaqiyyət budur ki, rejim kamil bir bohrandadır. Yəni, mürəkkəb bir bohran rejimi mühasir edib. Və bu, özünü də bohrandan çıxartmağa yolu yoxdur. Bəran ki, iki yol var. Ya gərək gələ, xalqın istədiklərini verə, ki, əslən, bunun xalqın əvvəl istədiyi budur ki, əslən, bu aradan keçsin. Çünki bu rejimin mahiyyətində də xalqın istədikləri. Ya inki, gəlsin, zad eləsin, istila, sərkub eləsin, bassın, əssin və öldürsün. Bu tənha yoludur. Amma Voltaire, Fransalı filosofun bir dənə sözü var idi ki, deyirdi, sərnəziyə dayanmaq olar. Amma sərnəzinin üstündə oturmaq olmaz. Yəni ki, eləyə biləsən bir müddət sən sərnəziyə ilə özü və əyazda saxlayasan. Amma ta əbəd eləyəməsən, oturasan rahat, hükumət eləyəsən. Vaqiyyət bu deyini biz onu görürük ki, bu indi dayanıb sərnəziyə heç zat yoxu da əlindəki bu eləyə bilsin, özünü dərbağa nəzat versin və o ki, dediniz, xax nə istəyir, mən bu cümlə ilə tamam eləyim. Xax bir dövrələr reform istəyirdi. İstədi nəfəs açılsın, bir zərə rifah olsun, uşaqayış olsun bu qədər. Gördü, bu rejimdə əslən hətta bir dənə iğnə ucucan reformu yeri yoxdur. İndi xalq böyük reformu istəyir. Böyük reform, yəni ki, bu rejimi gəlir kökündən çəkə çıxardı. O da ki, canım qoyub orucuna gedib ki, bunu əncam versin. Eləyə biləcək ya yox, onu mən bunu eləyəm bilmirəm, vəli hətmən bu yolu belə xərə bir cür gedəcək. Çox sağ olun, Şahab bəy. Əhməd bəydən işləcə yox. Bu etirazlar ki, vardır, 10 gün davam edir. O rivayət ki, Furuq xanım Əsədpur ortaya qoydular və Şahab bəy Burhan da söhbət elədilər, nəzərlərini bildirdilər. İşləq Əhməd bəy obazdan bugünləri mahiyyəti bu məsələdən, bu vəziyyət ki, yaranıbdır, bunun mahiyyətindən təbiətən gələ bir tərif olunsun. Eşidək Əhməd bəy, sizin fikrinizi və sizin təhlilinizi və təfsirinizi. Buyurun. Bəli, mən hərəkətin mahiyyətindən söhbət edirəm. Bəli, həm Furuq xanıma təşəkkür edirəm ki, hədis nəzəfi haqqında mükəmməl, yaxşı yerində fikrini bildirdi və doğrudan da insan təəccüb edir ki, indi nədən məsələ hədis nəcəfinin adında o lazımlı qədər həştəq vurulmur və ya mən hədis nəcəfi deyənlərin listinə baxsaq Azərbaycanlılardan sonra başqaları etmir və bu əslində xalqların, bütün xalqların, millətlərin İran rejiminin əleyhinə qalxmasına özü bir əngəl yaradacaq, çünki ayrı seçkilik, ən azı ölünün haqqında da gərək ayrı seçkilik eləməyələr. Bizim diri olduğumuz zaman əleyhimizə bir ayrı seçkilik vardı, təbiz vardı. Görürük ki, ölülərimizə də təbiz vardı. Halbuki hədis nəcəfi Azərbaycan üçün ölmədi. Qadın azadlığı üçün, insan azadlığı üçün öldürdülər onu. Ən azı 6 güllə dəyib bədəninə. Və bunun heç birisi yalnız Azərbaycana atılmayıb, hamımıza atılıbdır o güllə. Amma təəssüf ki, o təbiz vardı. Mən ümid deməyim, amma arzu edirəm ki, ən azı ölülərimizə bu təbiz bağışlayın olmasın. Bu haqda sonra proqramlarımız olacaq. Hədis Nəcəfinin başına gələn bu hadisə, onun faciəli öldürməsi doğrudan da hər bir qadının, hər bir insanın ölümü olmamalıdır belə faciəli. Fərq eləməz, istər Məhsa Əmini olsun ki, məsum idi, heç bir günahı olmadan, saçının 22 santimetr, 20 yox, 2 santimetr artıq görünməsi və ya
güya paltarının bir kısmeti qarıymış, vücudunun vücudu belli olurmuş ki, bu kadındır. Kişi deyil, bağışlayın. Yani onun için tutup onu elə faciəli döyüb, beyninə qan damızdırıb, sonra öldürmeleri büyük bir faciədir. Biz ona birinci gündən etirazımızı bildirmişik. Fərq qoymadıq. Yani əsən məsələ o xanımı Kürd üçün öldürməyiblər. Bir Kürd olduğuna göre öldürməyiblər. Bir qadın olduğuna göre öldürdülər. Yani bu hamımıza, onun başına dəyən dəyinək elə bizim de başımıza dəyir. Amma təəssüf ki, görürük ki, Nəcətinin haqqında məsələ fərq elədi. Amma arzu edirəm ki, o fərqi tez bilələr və götürələr. Ən azı ölülərimizə, ən azı belə qəhrəman qızlarımıza fərq qoymayalar. Onun ölümünə fərq qoymayalar. Bir yerdə ki, yenə mən deyirəm, hər halda Əmininin, Məhsa Əmininin ölümü də məhkumdur. Onun öldürülməsi də məhkumdur. Biz qəbul etmirik o tipli qeyri-insani rəvişi. Amma Məhsa Əmini yolda gedə tutdular. Burada isə bir xanım, bir qız, cavan qız etiraza qalxıb, üsyan eləyir. Yəni, qalxıb özü meydana gedir ki, etməyəcəksiniz bunu bizim biz qadınları. Bunun bu qəhrəmanlıqdır əslində. Əslində, əgər mən demirəm təbiz, bir balaca fərq qoyulsaydı, gərək Nəcəfidən daha çox, Nəcəfinin ölümündən daha çox yazıla, onun haqqında daha çox danışıla, onun haqqında daha çox hashtag vurula. Çünki bu özü ayağı ilə durub etiraza gelibdir. Bilirsiniz, amma yenə də görürük ki, yox, heç bunların heç birisi təsir eləmədi. Şahab, Cənab Borhanın sözlərini tamamen qatılıram. Artıq məsələ etirazdan keçibdir. Bu, indi üsyandı, inqilabdı, hər nədirsə, amma etirazı keçib artıq. Bilirsiniz, cavanların videolarına baxanda yeni yetmələr, yəni nocavanların dirənməsi, möhkəmcəsinə polisin qarşısında durması. Mən bir videoya baxırdım Təbrizdə, hamımız yəqin görmüşük. Cavanlar, qız oğlan fərq eləmir, durublar sırada. Bir qız tamamen saçı açıqdır, başı açıqdır, hərə əlinə daş alıbdır. Polis maşınları gəlib getdikcə, ən azı 4 dənə maşına bunlar daş atdığını biz görürük. Yəni bu dirənmənin, bu müqavimətin da bundan böyük ola bilməz. Yəni yalnız bunların əlində əsləhə yoxdur ki, durub polisi və ya bunları vuranları vursunlar. Polisi demirəm, yəni bütün polislər vurmurlar. Yəni bu müqavimətdən də keçibdi, etirazdan da keçibdi, bir töğyandı, üsyandı, inqilab elə belə olur, prosesdir. İnqilab bir gecədə olmur ki, yavaş-yavaş bir prosesdə biz zamanın içində bir hərəkət özünün inqilab olduğunu sübut edir. Bu, o prosesin bir hissəsi də ən azı. İndi, bilirsiniz, məmləkətdə, camiədə, toplumda tam gələcəyə ümitsizlik vardır. Bu rejim hakimiyyətdə qaldığı qədər, elə o qədər də ümitsizlik vardır. Heç bir islahata yer yoxdur, ümid də yoxdur. Bu rejim özü özünə bir məhdudiyyət yaradıbdır. Bu rejim ideolojik bir rejimdir. İdeolojik rejimlərdə də islahatın həddi var, hesabı vardır. Ondan artıq olmaz. Əgər bu rejim gəlib qadınların hüququnu verəcəksə, artıq da İslam Cumhuriyyəti olmaz. Onun üçün bu rejimdə qadın hüquqları haqqında heç bir islahata yer yoxdur. Hətta müvəqqəti olaraq, məsələn, bu polis əxlaq polisini ləğv eləsə belə və ya dondursa belə, məsələni həll eləmir. O məsələni həll etmir. Yenə də o məhdudiyyətlər yerindədir. Yenə də idarələrdə həmin məhdudiyyətlər olacaq. Yenə də universitetlərdə, klaslarda, danışqalı, hamısında yenə də bu məhdudiyyətlər olacaq. Onun üçün bu rejim o baxımdan qadınların hüququnda islahat etməyə yeri yoxdur. Mahiyyəti dəyişilməlidir. Mahiyyəti dəyişilməsi üçün bu rejimin getməsi vacibdir. İslahatçıların, bu İranın rejimin içində olan islahatçıların ən böyük elə faciəvi surətdə deyirəm,
millete vurduğumuz zerbe biri buydu ki adını koydular, adlarını koydular islahat. Halbuki onlar islahatçı. Halbuki onlar islahatçı değildiler. Onların mahiyetinde islahat diye bir şey yoktu. Rejimin ömrünü uzatmak için o da bir oyun olduğu belli oldu. O da bir oyun olduğu devam edir. Hemen islahatçılarda mesela bu nedir Mütehhari. Mütehhari hemen Mütehhari ki indi çıkıp Ali Mütehhari bel indi çıkıp Mütehhari indi çıkıp etirazçılara destek verir. Müəyyən qədər kadınların hakkından danışır. Məclisdə olduğu zaman tərk gələndə bu özü qalxdı dedi ki biz eləyə bilmərik İslamın qanunlarını ləğv eləyək. Qadın hicabı yerində qalmalıdı. Həmin adamdı. Yəni bunlar indi dalğıya minməyə çalışırlar ki şayet özlərini yaxşı göstərsinlər və ya özlərini qurtarsınlar. Həmin Pezeşkiyan ki Təbrizdən gedib dəlğək kimi üzr istəyirəm tamaşaçılarımızdan Cənab Borhandan və Furuq xanımdan həqiqətən başqa bir söz demək olmur bunların haqqında. Bunların hamısı bu cinayətdə şərikdilər. İslahatçısı, mühafizəkarçısı fərq eləmir. Onun üçün rejimdə tüm islahata yer yoxdur. Millət də bunu dərk edir. Qadın məsələsində də islahata yer yoxdur. Azadlıq haqqında da islahata yer yoxdur. Ekonomik millətin iqtisadiyyəti çöküptür. Millətdə bilirsiniz ailələr dağılıbdır. Ekonomidə ekonomik kriz ki yaranıb İranda. İran dövləti özü yaradı. Bunlar istəmirlər millətin yetəri qədər çörək olsun ki millət başlasın başqa şeylərə fikirləsin. Bunların hədəfi bu olub ki millət kasıb qalsın, ac qalsın ki çörək dalında qaçmağa məcbur olsun, siyasətə, azadlığa, insanı dəyərlərə fikirləşməsin. Bu baxımdan rejim əgər istəsə ona islahat gətirə, gərək nə etməlidir? Hizbullahdan, Husilərdən, Bəşar Əsəddən, Həşd-ü Şəbidən, Hamasdan, dünyadakı yaratdığı terror qruplarından gərək pulu kəsə, verə millətə, onu da verməyəcək. Çünki mahiyyəti ona icazə vermir. Onun üçün millət də bunu yaxşı bilir və bu üsyan, bu etirazlar ki, devam edir. Əslində, rejimin getməsini tələb etmək, şuarlara diqqət eləsəz, artıq da Məqbər rejimdən, Məqbər Xameneydən və rejimin kolliyyatının ləğv getməsindən başqa əsas şuar yoxdur. Bütövlükdə deyir. Hətta Azərbaycanda çox gözəl şuar ki var. Azadlıq, ədalət, milli hökumət. O da rejimin əleyhinədir. Yəni, bu rejimdə o dediyimiz istəklər nə azadlıq var, nə ədalət var, nə də milli hüquq var və ya nə də millətin tərəfindən seçiləndi, qəbul olunandı bu rejim. Onun üçün bu rejimin kulliyyatı hədəfdir və əlbəttə ki, millətin 10 gündür, dalbada, indi 10-cu günə keçirik, davamlı olaraq meydanda olmaları, etirazlara davam etmələri, qorxunu polisin canına salması, rejimin canına qorxunu salması göstərir ki, bu inqilabın bir hissəsi sayıla bilir artıq. Buyurun. Çox sağ olun, Əhməd bəy. Mən mahiyyətli məsələdən söhbətlərimiz oldu və sualımızda soruşduq, əziz vətəndaşlarımızdan da telefon bağlantımız olmayacaq, o yüzden işlə bilməyəcək. Amma Şahab bəy Burhandan eşitdik və Rukanım Əsədpur və Əhməd bəy Uvaldan. Amma bəs yenə gəlir bir şey, yenidən bir sual tərh olunur. O da budur. Furuq xanım, bir fürsəti vardı ki, Güney Azərbaycanda olan o kollektiv, o cəmiyyət, o siyasi düşüncəli insanlar, milliyyətçilərimiz, Güney Azərbaycan uğrunda çalışan insanlardan mən söhbət edeyim. Yəni, altın çizərək bir dənə simay kolli sizin qabağıza qoyayım. Güney Azərbaycanda bir dənə hərəkət vardı və bu hərəkət bugünləri bu, nə bu media vasitəsilə, başqa medialara da əl atıbdır, cavab almayıbdır. Bu cavabsızlıq ki, o medialardan vardır, təbiətən onun bir başxordu olmalıdır. Güney Azərbaycan məsələsinə keçmədən öncə, bəs budur ki, İran vəziyyətindən bir təhlil ki, əgər Şahab bəy Burhan buyurdular və Əhməd bəy Obalı da altın çizdilər və siz Furuq xanım məsələdə burada söhbət elədiniz. Amma bəs budur ki,
bu etirazların davamlı olmağına görə hansı şərtlər lazımdır? Yəni, necə ola bilər ki, bu etirazlar davamlı olsun? Necə ola bilər ki, Güney Azərbaycanda ərsədə olsun və eləyə bilsin bir multikulturalizmdən əgər söhbət eləsin, çən fərəngi bir camədən söhbət eləsin və təbiətən bu söhbətlər ki, sizdən mən bu sual olacaq, eşidəcək yox, amma bir parada siyasi rükəllər var, siyasi baxış təbiətən təhkik olunmalıdır, camişinaqlı baxışla, amarı baxışla, yox ki, istəyir ki, mən bilməyəm hardayam. İstərək sizdən eşidək bu barədə ki, gələcək bu vəziyyət ki, vardır, bundan tərifdən qıraqda, bu durum necədir? Yəni, Güney Azərbaycandan tutaqa İranda olan vəziyyətdən söhbət edək. Bu mahiyyətin məsələdə əgər bu etirazlar ki, vardır, bunların davamlı olmağına əgər biz fikirləşdik, bu davamlı olmağa hansı gərək biz qatqırları qataq, hansı gərək elemanlar əktiv olsun, hansı düşüncələr əktiv olsun. Əgər isə siz sərasəri bunu tərif edəsiniz. O yüzdən Güney Azərbaycan açısından yox, bütün vəziyyət ki, bugünləri lokaldir, məhəllidir, İranda 85 milyon insan ki, yaşayır, onların üçün də gəlirsiniz, söhbət edəsiniz. Buyurun, söhbətlərinizi eşidək ki, biz ikinci bölümdə daha artıq fokusumuz Güney Azərbaycan milli hüququ və bugünləri dirənişin haqqında olacaq. Buyurun, Furux xanım. Sağ olun. Mən çoxdan, yəni, neçə il bundan da bax, Facebookumda mən yazdım ki, İranda 4 hərəkət var, 4 ümumi hərəkət var. Biri sinifçilər ya işçilər, təbəqati, bəstələh məsələdi, elə o yoxsulluq, fəqr o fəlakət, işsizlik. Yəni, bu vəziyyət ki, görürsünüz də, yaşam haqqı yoxdur İranda. Bu bir vaqiyyətdir. Çün, yəni bu cəmiyyət usulən əgər ki o elit ya o bəstələh həstə səxt qudrət deyirlər ya o bəstələh o mafiya ki rejim yığıb öz başına onu qoyaq kinara və əlbəttə bir seri adamlar, bir seri məntəqələr ki bir hər hal bizə də onlara aid olur. Onları da qoyaq kinara. Biz bir ümumi fəqr fəlakətlə üzbəyüzük. Bunu hamı bilir, sənəd, mədrək də ehtiyacı yoxdur. O, məsələ, adamlar ki, intihar edirlər, adamlar ki, bilmirəm, mutad olurlar, onlar ki, əfsurdədirlər və çox məsələ ki, İranda var, damda yatırlar, damı icara verirlər, bilmirəm, maşında yatırlar, qur xabi ki, qəbirlərdə hətta yatırlar. Tərəf uşağın satır, bilmirəm, qadının satır, əsələn, özün satır qadınlara deyirəm məsələ. Məsələ budur ki, bədənlərin satırlar. Bu vəziyyət bir dənə çox mühəm müəllifədir. Vəli, bir ayrı müəllifələr də var. Biri qadın məsələsidir ki, onlar da çoxları, çoxları, çoxları fəlakətə məruz qalıblar. Yəni, çox yoxsundurlar, çox qadınlar. Ona görədir ki, siz görürsünüz, bebelə qadın öldürülür İranda, bebelə qadın özün ot vurur, bebelə qadın evdən qaçır, bilmirəm, nə deyərlər, dərbaqə uşaq evliliyi var, yəni kudək həmsəri ki, uşaq, bilmirəm, 10 yaşında onu ərə verirlər. Və bu məsələ budur ki, pəs o fəqr-ı fəlakət qadın məsələsi ilə kamilən tərkib olunub, mürəkkəb bir məsələdir. Qadın xoşluğundan dəyir ki, özünü öldürür, ya xoşluğundan dəyir ki, uşağın boş deyir, gedir, ya bədənin satır. Biz gələk bilərə vaqif olaq. Bir ayrı məsələdə ki, İranda var və mən çox istəyirəm ki, Zindiyad, Rıza Bərahəninin adını çəkən burada. O da budur ki, bu adam, mən bir dəfə də bir ayrı yerdə dedim, əgər İranda bir sol olsa, olaydı, bu onların lap ən zəkai adamıydı, çox huşlu adamıydı. Bu 56-da bir kitab var, indi mesela çoxdan da əlbəttə çıxıb. Orada yazıb ki, mən bir dənə oxuyuram fəqət bunu, yazıb, dərbari milliyyət ha, ancə mən nevişdəm, dərək bir surətə yək kitab dərmiyayət. به نظر من حساس در مسئله انقلابی ایران مسئله ملیت هاست. به دلیل اینکه درکش به دلیل تبلیغات شدید دستگاه یعنی شاه زمانون دهیل
حتی برای بسیاری از روشن فکران و حتی انقلابیون دشوار است. یعنی او آدم را که او زمان ادعای دلار انقلابی دلار روشن فکر دلار چو سواد دلار بلار رضا براهنی دیل بو حساس ترین مسئله انقلابی بلی باشه بیش میله بلی مسئله ملیت در ایران دا بیزیم جامعه bir malt culture değil fakat Mahbub Bey. Mesela der vaka bu ki bu çend milliyetidir, multinational'dir. Yani biz culture'dan keçip mesela biz gerek bunu icaza vermeyek diyorlar bura multi culture'dir. Yok, bura multinational'dir. Bura neçə milliyetçi, milliyetli memlekettir. Ve bunu hami bilir. Bunu tarih fakat siz verak burasız tarihte bilersiniz. Ve elan bu ölüler ki mütəəssüfana bizim əlimizin üstündə qaldılar, yəni mənzurum bu qadın, kürt qadın və indi bir dənə azərbaycanlı türk qadın Tehranda və ayrı bölkələrdə bunlar göstərir ki, məsələ milliyyətlər o cür ki, Rıza Bərahəni deyirdi, çox-çox həniz də həssas təli məsələdir. Bu, bu vaqiyyətdir, biz bir gərək buna etiraf edək. O biri məsələ ki, mən bilmirəm burada nə qədər yetişən, bunlara tamam, məsələ, məfsəl bəndi deyirlər. Məsəl bəndə edəyəm, məsələ təbiətdir, ekolojidir. Yəni, o təcavüz ki, Cumhuriyyə İslami inqilab zamanında əvvəl kimə təcavüz elədi Cumhuriyyə İslami? Əvvəl qadına təcavüz elədi. Yəni, əvvəl hücumu gətdi qadınlara. Hicab qoyuz baş uzağa, bunları vurdu, bunları xiyabanlarda çəkirdilər, əksləri, filmləri tamamı var. Bilmirəm, bağışlarsınız, vəli bu bədkarədir, o bədkarədir, bu elədir, o elədir, ləcəmmal eləyirdi qadınları, sən tağutisən, sən bilmirəm, adam dəyirsən, heyvansan, sən fəqət məsələ cinsiyə baxırsan, belə şeylər. Ki biz bunları zindanda da işitmişik. Zindanda da qadınlara bunlar dedilər, siz şəhvanisiniz, siz şəhvətə görə getdiniz, siyasi oldunuz. Yəni, baxız bunların baxışı qadına nə qədər heyvanidir. Heyvan yazıqdır adam, gələ heyvanı əsəl qatmıyor bu ortaya. Bunların baxışı nə qədər qeyri insanidir, nə qədər geri qalmışdır. Hər halda qadınla dər vaqə müvazi, bunlar təbiətə də təcavüz elədilər. Bu tərhay sazəndəgi filan elə o zamandan başlandı. Tərhay sazəndəgi nə minəydi? Yəni siz, bilməyəm, su və bu madeni, bu cür şeyləri dər vaqə tamam bölkələrdən çıxardınız, bunları həraz vururuz. Və bu, görürsünüz ki, istəyirəm, dər vaqə deyəm ki, baxırız, qadın, təbiət, milliyyət, fəlakət, fəqr, bunlar tamam bir dənə həmbəstə bir məsələdir. Və bunlara biz əgər ki, istəsək toxunaq, yenə bunlara çox şiddəti dər vaqə gedir şeyə, bu, məsələ, milliyyətlərə. Yəni, qadınlar bu haşiyəli olmaq bu milliyyətlərə ki, yaşayırlar İranda, qadınlar orada vəzləri daha pisdir. Nəyə? Bərin ki, bunlar dağlı saxlayıblar. İqtisad, inkişaf, tabib, siyasi, ərsə burada daha bağlıdır. Məsələ, bir ki, hətta bir dənə park düzətmirlər, bilmirəm, doçərxə səvari qoymurlar qadınlar eləyərlər və onlar ki, çox tez ərək edirlər, məmulən bu milliyyətləri, dər vaqı qadınları edirlər. Bu göstərir ki, məsələ, qadın bu milliyyətlərlə dər vaqı mürəkkəbdir, məfsəl bəndi olunub. Və o yandan təbiət məsələsi görürsünüz, məsələ bu deyək ki, İranda təbiət kullən verana qalır. Vəli əvvəl bunlara təcavüz olundu, bunların təbiətinə təcavüz olundu. Yəni, siz Azərbaycanda indi görürsünüz, Bəluçistanda görürsünüz, bilmirəm, Ərəblərdə görürsünüz, Lurlarda görürsünüz. Bu məsələ də vaqiyyətdir. İndi əgər İsfahanda məsələn müşkili tapıb, məsələ budur ki, o qədər buna təzriq elədilər. Sonra gördülər ki, dəyə davam gətirə bilmir və təbiət özü şüreş eləyib dər vaqır. Təbiət özü qiyam eləyib buranın əleyhinə. Məsələ, bilir ki, bu yoxsulluq da elə. Siz baxız, məsələn, Azərbaycanda yoxsulluq hara... Furuq xanım, bir dənə burada sual yaranı, nəyi təzriq elədilər İsfahan millətinə? Yəni, söhbət budur ki, nədən söhbət gedir? Yəni, İsfahan millətinə nəyi təzriq elədilər ki, bugünlərə belə bir reaksiyon görsədir? Bəlk. Mənzirim buydu ki, bu tərh cəhad sazəndəgi, bilmirəm, belə tərhlər ki, gəldi qabağa və Rəfsəncani dövrəsindən xassə bu başlandı. Buydu ki, bu milliyyətlər İranda, bunlar düşmən tələqi olunurlar. Şah zamanında da belə idi və Cumhuriyyə İslami də belə baxdı bu məsələyə. Və bu, məsələ, İran şəhri teorisi ki, lap gücdənib bu rejimin hakimiyyətində, məsələn budur ki, xassə, türk və ərəb,
Bunlara Lap düşmendi. Lap mesela öz, şeydi, biganedi. Yani aslen bunlar bu iki tane unsuru hazmedebilmirler. Ve özlerin azili, yani deyler, fikir edilir ki Araplar ve Türkler bunları azipler. Araplar dinle, mesela Türkler bu, bu meseleyle ki gelipler bu memleketi mesela fethedipler. Öz dediği tekim ben deyirəm, öz düşüncelerin deyirəm. Yani bu Fars, Pan-Farsiz, Pan-İranizmi deyirəm. Halki sabit olunub ki, bu milletler burada minler il davranı yaşayıblar. Pes, ben istedim deyim ki, mesele budur ki, İsfahan'a ya Yazda ya Kermana ki, indi biz görürük ki, hatta bunlar da indi təbiyyatları verana kalır. Ama bunlara çok mənabə təzriq olundu. Bəra ki, İran mərkəzi, öz demiş, öz demiş, o cür ki, özleri deyirlər, İran mərkəzi der vaqa o hasta əmnidir ki, bu memlekette gerek hifazat olunaydı. Ve Azerbaycan'dan getdi, bilmirəm, Ərəblərin suyu getdi, bilmirəm, Bəluçistan'dan her şeyi daşadılar ora. Ve elə bu cür der vaqa. Mesela budur ki, pes biz bərahəni o zaman, dedi, məsələ milliyyət ha, məsələ əsli yeri miz əs və çox roşan fikrlər, çox inqilabi adamlar bunu başa düşmürlər. Çox düz tezidir. Və mən indi istəmirəm bu bəhsə girəm, amma indi göstərir ki, məsələ qadın, təbiət məsələsi, fəqr-ı fəlakət məsələsi, bu milliyyətlərlə bu tamam, nə deyilər, düğün yeyib, yəni geri xordu, bu tərkib olunub. Və məsələ budur ki, bəs İranda bu məsələlərə, və indi də görürük ki, etniklər daha çox çıxıblar eşiyə. Bu, bu cür ki, biz görürük, Kürtlər çıxıblar, Azərbaycan çıxıbdı, deyirlər, Bəluçistan çıxıbdı və ayrı bölkələr. Və əlbəttə bu məsələ sərasəridir. Mən etiraf edirəm ki, İranda usulən vəziyyət də təhammül napəzirdir. Yəni, hətta o bölkələr, o qeş əqşar ki, bir zərrə müntəfə olurdular bu rejimdən, onlar da da səbirləri, nə deyirlər, kasayı səbirləşin, ləbris çöldü. Yəni, da səbirləri yoxdur, eləyə bilmirlər səbir eləyələr. Çün gün bəgün vəziyyət pisləşir. Bəli, bu dört məsələ çox mühəmdir. Amma bu ki, bunları biz nəcuri artikulat eləyək, məfsəl bəndi eləyək, bu cür, mən fikr edəm, o cür ki, mən elədim, daha yaxşıdır, çün bir dialektik göstərir ki, bunlar bahəm, nə rabətələri var və nəcur axırda məsələyə milliyyətlərə bunlar rəb tapırlar. Bu belə məndən. Amma cənab Borhanın, Şahab bəy Borhanın nəzərini istəyək. Yəni, ümumiyyətlə, Furux xanım bəzi məsələlər tərh elədi ki, sizin də fikrinizi öyrənmək yaxşı olardı. Necə baxırsınız, sizin fikriniz nədir? Yəni, aya təbizi bu qədər, yəni həm qadınlara, həm ətrafa, hətta mühit izistinə belə, siz də elə görürsünüz, fikriniz nədir? Buyurun sizdən işə. Əlavəniz də olsa buyura bilərsiniz əlbəttə. Bəli, xahiş edirəm. Mən fikirəm, Furux xanımın buyurduqları bir şeydir ki, mən kamilən ona qatırıram və qabaqcadan da əlbəttə mən bu rabitədə Furux xanımın nəzərlərini eşitmişəm, çox da öyrənmişəm. O məfsəlbəndəki vaqəən mətrəhdir. Bir vaqiyyətdən su içir ki, bu məsələlər bir-birinə toxunmuşdur. Bunları bir-birindən əslən ayrılmaq olmaz. Yəni, bir adam ki, fərz edin, türkdür, kürtdür, ya lordur, hər nədir, o çörək istir, iş istir, dava dərman istir, azadlıq istir, nəfəs istir. Eləmə olmaz ki, deyəsən ki, bu fəqət, bu fəqət kürtdür. Nə xeyr, o kürt çörək istir, o yiyir, o məriz olur, nə xoş olur, o dava istir. Yəni, bunlar bir-birinə əsən çox təbii və özbə-özü bir-birinə bunlar qeydiyib, cuş yiyiblər. Bunları bir-birindən ayırma olmaz. Muntaha cəmiyyətin sahəsində, böyük sahədən baxanda adam bunları eləyə bilir ki, bu cür belə ki, Furux xanım bunları dörddən oraya böldü ki, mən istəyirəm 5-cisini də deyim, o da məsələ siyasi ərsədir, azadlıq və inki millətin haqqı olsun, dövlətin və qudrətin qabağında
ərzanda mələsin, öz sözünü yer etsin, intiqad eləsin, etiraz eləsin, desin, əslən, mən bu hükuməti istəmirəm. Bu da bir cəmbədir, umumi. Bu cür ərz edeyim hükumət sizə ki, küllü baxanda iki dəstə hüquq var, ya iki dəstə istəmlər var. Biri ixtisasıdır, özəllik istəklərdir. Məsələn, deyək ki, qadınların məsələsi. Hamının məsələsi dəyək. Ya bekarların ki, iş tapamırlar, onların məsələsi hamının məsələsi dəyək. O millətlər ki, sitem altındadırlar, hamının məsələsi dəyək. Ya məsələn, fərz edin ki, filan millətin məsələsi, eynən obri millətin məsələsi dəyək fərqləri var. Yəni, bir müddət məsail var ki, deyə bilirik ki, xasdırlar. Bir də bunların müştərək, bərabər məsələləri və zatları var, istəmləri var. Ki, o, ədalətdir, rifahdir, azadlıqdir və o ki, deyirlər, hüquq və bəşər indi hər dəmənə. Bunlar umumi şeylərdir, universaldir. Və bu cür mübarizə səhnəsində mühim budur ki, bu iki ərsənin nə cür biri-birinə o dialektik, ya o peyvəndir ki, biri-birinə dər eyni hal ki, kesrətdir, vəli vəhdətləri var, bunları təadulun hefz edib və müvazinəsini saxlayıb və bir cür olmasa biri-birinə qurban olsun. Yəni, məsələn, mən Serifən bir xatirin ki, kişiyəm, deyəm, bu məsələ, arvadın məsələsi, qadının məsələsi mənə nə məlumdur. Mən üçün türkəm, lorun məsələsi mənə nə? Ya mən üçün kargərəm, nümidərəm, fərzlərəm, mühitizist mənə nə? Bunları əgər adam eləyə bilə, baxa, görür ki, indi məsələn söhbət budur, bu duru nə cür olsun, davam tapsın indi bu hərəkət. Bu məsələdir da, indiki vəziyyətdə bu cürdür, mənim nəzərimə ki. İki ərsə var. Biri umumi mütalibatdır, bu rejimin qabağında azadlıq istəməkdir, çörək istəməkdir, haqqı həyat istəməkdir, umumi şeylər ki, mədəni hüquq istəməkdir. Bunlar hamıya şamildir. Heç kim deyəməz ki, bu mənim məsələ, hamı qalxan indir, arab ısınarıb bu şeylərlə. Bir tərəfdən xas sinyazlar var. Qadın məsələsi, milli məsələ, çevrə məsələsi və fəlakət məsələsi. Eydən zatlar ki, Furqanı qurdular. Mən nəzərimə budur ki, hətmən gərək indi hər kim ki mübariz edir, hər kim ki vaqan istəyir həyatından difa edəsin, gəl hər iki bu ərsədə fəal ola, ikisin va həm bərabər qabağa apara, birin biri-birinə qurbanı eləməyə. Yəni, məsələn, indi söhbət edir ki, biz Azərbaycan, Cənubi Azərbaycan pəncərəsindən baxsaq bu məsələyə, Kafidir ki, görək, aya, eləyə bildik biz deyək ki, Azərbaycan, məsələn, mən ki özüm Təbriz uşağıyam, orada deyirəm, bəli, Təbrizdəki, Ərdəbildəki, Müşkün şəhərdəki, eləyə bilər deyək ki, çörək mənim məsələm deyil, azadlıq mənim məsələm deyil, qadın mənim məsələm deyil, təbiət mənim eləyəməz deyək. Vəli o tərəfdən, kafidir ki, fəqət bunları deyək. Onun bir ayrı bir məsələsi də var ki, öz məsələsidir. Onu eləyə bilməz. Əlavə var. Bəli, bunun əsələn təəllübü var bu millətə, bu torpağa, bunun öz vətənidir. Bu gərək orada özünün də o xaslıq istəsin, istəkliğin gətirə qabağa, gətirə önə qoyla, biz üstünə deyə, mən bunist, mən haqqımı istəyirəm, mən bu sitəmin məsələn deyilə təbiz. Məsələ fəqət təbiz deyil. Mən haqqı, hüquq istəyirəm ki, öz haqqı sərnimişdimi
özüm təyini taleyimi özüm təyin edeyim. Bu fakat təhviz qəziyyəsi deyil. Hakimiyyətimi istəyirəm öz əlimə alam. Fakat bu deyil ki, mən bu istəyirəm bu hükumət gedər. Fakat bu deyil ki, istəyirəm ədalətlərə çörəyim də olsun. Mən istəyirəm ki, öz sərnişdimə hakim olam, öz taleyimi öz əlimə alam. Və indi ittifakım bu səhnədəki gözümüzün qabağındadır. Biz görürük ki, bir dana kızı ki, saçlarına göre öldürdüler, bilafasilə məsələ kürdü oldu. Kürddən getdiler onu da alacağım. İşin yok da bu yaxşı işi deyil, pis işi deyil. O, gerek biz de Türk'ü gedib öz hadisimizden de alacağım. Niye ki yok? İttifakı bu şeylerde adam bunları hamısın da demeyelim. Bunlar da her yerlerde kömeyler deyirsiniz bu. Cəng gitti. Cəng gitti her yer. Beni gerçekten işte bunlar da müsbət çağırır. Her yerlerde pis değil ki. Ama sözüm burada değil. Kısa eləyim ki bu neyi görsətdi ki bir tane kızı ki teli için hicab için öldürmüştüler biləsin. Neyin ki kürdümüş siz de buyurdunuz. Kürtü için öldürmemiştiler. Məsələni kürtler fəvrən orada aldılar ellerine ve Kürdistan əloğlanlı, çox da gözəl oldu, yaxşı. Bu nəyi görsədir? Görsədir ki, qadın məsələsi necə sadə, rahatlıqla təbdil olur milli məsələyə. Bu çox mühim məsələdir. Ki, görək bunları necə vağın içərisindən bunlar bir-birinə toxunublar, irtibatları var. Elə bir ki, məsələn, bir dana sigar təkini ki, atarlar. Quru yarpaqların üstünə meşə ot tutar. Bu cəmiyə o cürdür. Hər şey bir-birinə bəsildir. Hər şey bir-birindən irtibatı var. O da ki, eləyənmərim, biz deyək ki, mən indi umumi cümbişdir, cümbiş umumidir, əleyhidə rejimdir, feylən məsələyi millini qoyaq kənara. Əslən belə bir şüxluğumuz yoxdur. İndi itfaqa məsələyi millini, laf belə gözəl vəxtidir. Çox da bəsələ bərcəsdə görsənir, əgər də bəsələ hənuz ocaq ki, gərək milli faallar eləyəməyiblər üzərini sazman versinlər, bərnamələrin qabağa gətsinlər, mənim gec olmayıb, mənim nəzərimə bunların ikisini gərək qəşək təlfiq eləmək, cümbeş ümumi və cümbeş milli gərək bir-birinə dayaq olsun və qabağa basın. Mən Məhbub bəy bağışlasın üçün mikrofonu kəsilmişdim, mən elə devam etdim və fikrimi bildirmək istəyirəm, Məhbub bəy izin olursa. Buyurun. Sonra ara alacaq ki, o biri qismətində daha geniş danışaq. Əgər olsa, elə söhbət Əhməd bəy, sizdən sonra Quru xanım əsas bununla davamlı qabağa qoyur. Buyurun. Bəli, yəni, tamam. Demək, necə deyim ki, məsələ bir-birindən ayrılmasın. Bir seri həqiqətlər vardı ki, əgər indi bu, biz sual budur ki, bu necə bu, nə etmək lazımdır ki, bu proses devam etsin, etirazlar durmasın və s. Bəli. Bir seri həqiqətlər vardı ki, kollektiv olaraq, yəni cəmi, yəni bir cami'ə onu qəbul eləməyəndə, bir tərəfi qəbul eləməyəndə, bir zaman da gec ya tez o ixtilaf üzə çıxacaq və birlikdə hərəkətə mane olacaq. İran multi-milli, multi-nation və ya nə deyim, çox millətli bir ölkədir, məmləkətdir. Bu məmləkətin içində türklər özünə bir millətdir, fars özünə bir millətdir, lor özünə bir millətdir, bəxtiyarısı ərəb və kürd və türkmənlər, türkmən səhrada bəluçlar, giyiləklər indi qalxıblar ki, biz ayrı bir milləti ki, Kaspiyan deyirlər özlərinə, Mirza Qutşxanı cəngəlinin devamçısı olaraq biz, onlar deyirlər, yəni biz bir hərəkətimiz vardı. Hər halda onlar özlərini o cür tərif edirlər. Və bir camiədə, belə bir cami, belə bir toplumda, madam ki, hamı mütəqabil, yəni qarşılıqlı olaraq bir-birinin varlığını qəbul eləyir, orada birlikdə hərəkət asandır. Qəbul eləməyəndə əvvəl hərəkət eləsələr də sonra bir zaman o qəbul olunmamazlıq özünü buruza verəcək və bir ixtilafa çevriləcək və nəhayət bu
birlikte hərəkətin qarşısında duracaq. Azərbaycanda milli məsələ çox güclənibdir. Keçmişdə belə deyildi. Hətta mən deyərdim ki, Pişəvəri dövründə, yəni düzdür, firqə dövlət yarattı, çox gözəl işlər gördü. Amma zehniyyətlər bugünkü qədər millətin içində biz ayrı bir millətik, özümüzə bir millətik deyə belə deyildi. Onda bir dalğa gəldi və çox yerində idi və 1946-cı ilin fikr edirəm Juen ayıydı ki, Pişəvərinin o məşhur çıxışı oldu ki, əgər Tehran bizim istəklərimizi istəməsə, biz öz yolumuzu gedəcək, yəni ayrıla da bilərik sözünü deyirəm. İndi Azərbaycanlılar onu Pişəvəri dövrünün 8 aydan sonra dediyini yox, əvvəldə deyir. Bizim tələblərimiz bəllidir. Biz Azərbaycan milliyyətçiləri qurtuluş milliyyətçisiyik. Yəni, nasionalizmi rəhayi bəxşidir bu. Qurtuluş milliyyətçiliyidir. Bu, üstünlük və ya faşizmə getmir. Burada biz başqa bir millətlərin hüququnu pozmaq niyyətini görmürük Azərbaycan milliyyətçiliyində. Bir, həm qurtuluşdur, həm ədalət istəyir. Yəni, Azərbaycan milliyyətçisinin qruhların içində, fərdlərin içində əlbəttə ki, istisnalar vardır. Amma bizim milliyyətçiliyimizdə həm ədalət istəyirik, həm azadlıq istəyirik, həm milli dövlət istəyirik, həm də öz torpağımızda istəyirik. Yəni, biz bu öz dövlətimizi gedib Bəlutistanda qurmaq istəmirik. Biz deyirik ki, Bəlutçular da öz dövlətini qursun. Bu baxımdan çox insani bir baxış vardır. Biz demirik ki, Azərbaycan üçün Azərbaycanlılar və ya türklər 1000 il, 1100 il İrana hakim olublar. Biz indi gedək İranın hamısını alaq, orada bir türk dövləti yaradıq. Onu demirik. Halbuki qarşı tərəf, yəni fars milliyyətçiləri əmələn də bunu deyirlər, sözdə də onu deyirlər. Şahab Borhan əgər desə ki, mən Azərbaycan türküyəm və mənim dilim azad olmalıdır, tez deyəcəklər ki, bu solçu da olsa bu təcziyyə tələbdir, nə bilim, faşistdir, 1000 dənə ad yapışdıracaqlar sizin adınıza. Və ehtimalən bu proqramdan sonra onu elə sizə də deyəcəklər, niyə getdiniz Günahsteviyyə? Günahsteviyyə, məsələn, elədir, belədir. Bir əcdaha yaradacaqlar, yaradıblar və ya yaradacaqlar ki, sən Roşan fikir adam ora getməməliydin, boyun qoltuğuza da bir qarpız verəcəklər ki, heç sizdən gözləməzdik, intizar bu deyildi. Və ittifaqın bunu elə farsçılığı üstün götürən... Bəli? Onların cavabı mənlə. Bilirəm. Yəni, bilirəm siz cavabını verəcək. Demək istəyirəm ki, yəni, hətta bu işləri, bu sözləri sizə heç farsçıların milliyyətçisi yox. İttifaqın ehtimal çoxdur ki, farsçı solçular deyəcək ki, onlar ki, özlərini internasional bilirlər. Biz bu dərdi bu tərəfdən görürük. Bilirsiniz. Onun üçün də bu hərəkatın güclü getməsi üçün birinci mütəqabil, əgər doğrudan biri rejimin əleyhini mübarizə eləyirsə, mən Azərbaycan milliyyətçisini gərək o müdafiə eləyə, nəinki dəf eləyə, nəinki mənim əleyhimə gələ. Çünki mən onun haqqını istəmirəm, öz haqqım, onun haqqını almaq istəmirəm, öz haqqımı istəyirəm ki, onun için, mənim haqqımın içində milli hüviyyətim, kimliyim, milli dövlətçiliyim, öz torpağımda azadlığım, iqtisadi durumumun, millətimin hamısının ədalətli yaşamasını istəyirəm. Bizim Azərbaycan hərəkatında fəhlənin o qədər ərzişi vardır ki, qadın hüququnun o qədər ərzişi var ki, elə dilimin də ərzişi var, çevrəmin də ərzişi var. Yəni, Azərbaycan hərəkatında biz düzdür, fars mediasında çox az puşeş verilir, amma Azərbaycan hərəkatında çevriyə əhəmiyyət vermək çox-çox önəmli bir parçadır. Urmiya gölü haqqında görürsünüz ki, minlərcə insan etirazlara çıxıbdır, ən azı yüzlərcə insan tutulubdur, həbs olunubdur və ya qadın hüquqları haqqında. Onun üçün, məncə bu hərəkət davam etməsi üçün şərtinin biri mütəqabil, yəni hamının bir-birini öz torpağında hüquqlarını, Şahab bəy dediyi kimi, müdafiəsini qəbul etməsidir. Bu olmazsa gecə-tezi ixtilaf yaranacaq. Mən Furux xanımın bir sözünə də qatılıram ki,
Fars nasyonalizminin ədəbiyyatında da, zihniyetinde de, əməlinde de, ister sağı olsun, ister dinçisi olsun, bu son yüzyıldaki hakimiyetlerde biz iki esas düşmanı, Elo Firdevsinin kitabından götürülen düşmanı biz ümde onların tarafından gördüğünü hiss edirik. Birincisi Türklerdi, ikincisi Ərəblərdi ki, quya biz olmasaydık bunların dünyası çok yaxşı olacaktı. Ama həqiqət budur ki, biz varıq. Bizi bir yere göndere bilmezler, bizi qıra bilmezler, öldürə bilmezler ki, özleri rahat olsun. Təəssüflən onların bir hissesi özlerinin xoşbəxtliyini, gələcəyini bizi öldürməkdə görürlər. Və bu təzad, bu ziddiyyət bahis olur ki, mərkəzdə oturan diktator sistemi bu ixtilaflardan da veya milletlerin arasındaki olan ixtilaflardan istifadə edib hakimiyyətini uzatsın. Mənim ən böyük qorxum budur ki, necə ki, məsələ, Fars məntəqələrində proportionate olur da, yəni nisbi surətdə onların sayına görə etiraz zəifdir. Halbuki onların da etirazı bizdən az olmamalıydı. Siz baxsaz əgər Kürtlərin, Azərbaycanların, Kiləklərin məntəqəsində olan etirazlar, hətta Türkmənlərin məntəqəsində olan etirazlar Farsların məntəqəsindəkindən çox-çox güclüdür. Halbuki bu qadınların etirazı tək bizə rəbdi yoxdur ki. Məsələn, bugünə qədər Simnanda, Kaşanda bir dənə etiraza biz şahid olmamışıq. Dünən birinci dəfədir ki, Yəzdidə bir balaca etiraz oldu. O bölgədə İsfahandan daha çox gözləyirdi ki, etiraz olsun. Halbuki Fars milliyyətçiləri tez bizim boyumuza bir yük qoydular ki, Azərbaycanlılar niyə sakit qalıbsınız? Özləri sakit qala-qala yükü bizim boyumuza qoydular ki, biz gərək duraq qəhrəmanlığı verilək, etiraz edilək, adamlarımız qırılsın ki, rejim biraz geri otursun. Özləri dururlar qıraqda, bizi atırlar qabağa. Mən belə görürəm. Bu baxımdan da bu etirazların devamı için en yol budur ki, hamı əl-ələ verir. Hamı əl-ələ verə-verə son cümləmi deyim. Azərbaycanlılar, yəni mən bu Azərbaycanlıların tərəfindən danışmıram. Dərk elədiyimi deyirəm, Azərbaycan milli fəallarının əksəriyyəti, bəlkə də hamısı bu nəticəyə çatıbdır ki, madam ki, İran adı vardı üstümüzdə, bizə hər hansı bir hüquq verilməyəcək. Çünki təcrübə vardı Səttarxan hərəkatında, Məşrutə hərəkatında. Hara getdi Əncümənhai İyalət və Vilayəti? Hara getdi Cumhur İslamidəki yazılan 15-ci maddə ki, ana dilimizdə dərs oxuya bilərik? Biz vədələrlə yaşamaq istəmirik axı. Onun üçün belə bir fikir vardı ki, Azərbaycanlılar gərək özləri, öz dövlətini quralar, ayrılalar. Mən ayrılığın tərəfdarıyam. Müstəqil Azərbaycan dövləti yaranmalıdır ki, biz artıq heç olmasa öz işimiz, öz başımız olsun, öz əməlimiz olsun. Yoxsa yenə də bizi bir bağlasalar Tehrana, nəhayət ordu ilə gəlib, işgal edib, yenə də 1946-cı il kimi Peyşəvəri ilə Qəvamın arasında o böyükdə bir uzun müzakirədən sonra bir anlaşma imzalandı ki, bizim hətta o, bizim cəvanlarımız hətta gedib Fars məntəqəsində sərbaz olmayacaqdı. Hamısı Azərbaycanda qalacaqdı. Azərbaycanın fədailəri Azərbaycan ordusuna, Azərbaycanda olan orduya qoşulacaqdı. Ordunun rəhbərini, belə fərmandehini Azərbaycanlılar təyin edəcəkdi. Bizim dilimiz azad olacaqdı. Özümüzün məclisimiz olacaqdı. Özümüzün dövlətimiz olacaqdı. Heç birisi bunların olmadı. Çünki beməhsin ki imzalandı. Azərbaycanlılar o vədiyə inandılar, silah qoydular, yeri hücumla gəldilər, bizi qətlam elədilər. Odur ki, və biz vədələrə inanmamaq üçün təsbit olunmuş, sabit olunmuş tarixi həqiqətlərə inanmaq istəyirik. Təşəkkür edirəm.